Fevral ayında ABŞ-ın iş səhnəsində çox az dəyişiklik qeydə alınıb. İşsizliyin səviyyəsi isə 9,7% olaraq qalıb. Müvəqqəti kömək xidmətlərinə yeni işlər əlavə olunduğu bir vaxt, inşaat və informasiya sektorunda tənəzzül qeydə alınır. Əmək statistikası bürosundan komissar Kate Hall deyir ki, tikinti sənayesi 64 min iş yeri itirib. İstehsalat və müvəqqəti işlərdəki artım bu rəqəmə qarşılıq verir. İqtisadçılar bəzi iş yerlərinin ixtisarının arxasında sərt havaların dura bildiyini deyirlər. Prezident Barack Obama Virginia'da software şirkətini ziyarət edən zaman bu məsələyə işarə edib. Əslində bu, ciddi qar qasırğaları səbəbilə gözlənilən vəziyyətdən daha yaxşıdır. Amerikanın bütün şərq sahili boyu qeydə alınmış çovğunlar rəqəmlərə ciddi şəkildə təsir edib. Bu, onu göstərir ki, iqtisadiyyatı düzəltmək üçün götürdüyümüz ölçülər öz təsirini göstərməkdədir. İş hesabatından dərhal sonra ABŞ birjasında qiymətlər qalxıb. Ehtimal ki, investorlar ABŞ iqtisadiyyatı barədə nikbindirlər. İqtisadiyyatın bərpası üçün iş yerlərinin artması mühüm əhəmiyyət kəsb edir. Çünki bu, işçilərin cibinə daha çox pul qoyur və proses çox zaman müştərilərin pul xərcləməsinin artmasına gətirib çıxarır. Ancaq faktsa bundan ibarətdir ki, 15 milyona yaxın Amerikalı hələ də iş axtarır. Kimə qulaq asdığından asılı olaraq, bəzi insanlar iqtisadiyyatın pisləşdiyini, bəziləri isə yaxşılaşdığını deyir. Dua edirəm ki, tezliklə iş tapım, deyə David Gerib bildirir. İş itkiləri 2009-cu ilin ilk 3 ayından sonra stabilləşməyə başlamışdı. Hərçənd ki, cümə gününün hesabatı işsizliyin sabitləşdiyini göstərir. İqtisadçılar çox sayda Amerikalının iş axtarışını dayandırdığını bildirir ki, bunların da sayı fevral ayında 0,2% artıb. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.